53 min manatdan paket kupçalı dövlət ipotekasına yararlı belə bir 3 otaqlı həyət evi çəkib təqdim edirəm. Masazırda yerləşir. Bir maşınlıq həyətyan sahəsi var. Burada massiv şəkildə tikilmiş evlərdir. Bircə dənə bu qalır. 53 min manatdan təklif olunur. Qazın, suyun, işığın fasiləsi olduğu mərkəz kanalizasiyanın fəaliyyət göstərdiyi bir ərazidir. Baxın, belə bir həyətyan sahə var. Kombi aparatı burada quraşdırılacaq. Gəlin evin daxili ilə tanış edeyim sizi. Girişdə sağ hissədə yerləşir evin qonaq otağı televiziya üçün. Deməli, televiziyanın xətti çəkilib. Burada yerləşir belə bir yataq otağı. Davam etdikdə burada yerləşir növbəti belə bir otaq, yataq otağı. Burada isə mətbəx sahəsi, qaz xətti mətbəxə daxil edilib. Satışda olan ən ucuz üç otaqlı evdə 53 min manatdan təklif olunur. Üç otaqlı evlərin qiymətinə təklif olunur. Ərazində qeyd etdim, Masazır qəsəbəsində metroya gedən 569 nömrəli marşrut yolunun 100 metrliyindədir. Əlaqə saxlamağı unutmayın, dəyərli izləyicilər, qaz, su, işıq fasiləsizdir. Sənəd paket qutusadır. Sağ olun, hələlik.